Salam, Türkiyənin mərkəz şirkəti Uça adlı yeni qanadlı dənizaltı mina istehsal edir. Uça layihəsi hədəf aşkarlama və mina atış qorğosunun MK84 tipli ümumi təyinatlı bombalara inteqrasiyasını, hücum dəniz minalarını çevrəlməsini əhatə edir. Uça sensorlərlə hədəfi akustik, maqnit və təzyiq izlərinə görə aşkar edərək təsinif edərək düşmən gəmlərinin və sualtı qayıqlarının hərəkətlərini məhdudlaşdıran malaman hədəf aşkarlama və atəş açma sisteminin xüsusiyyətləri ilə effektiv idarə olunan strateji sursat rolunu oynayacaq. Uça ağıllı sualtı mina dost-düşmən tanıma sisteminə sahibdir və təyyarə və pilotsuz uçuş aparatlarından buraxıla bilər. Sursat 12 kilometr hündürlükdən buraxıla bilər və Uzaq məsafəyə uça bilər. Hədəf bölgəyə çatdıqdan sonra suyun altına girərək gizlənir və üzərindən keçən su üstü və sualtı gəmləri məhv edir. Həmçinin istehsalçı şirkətin sözlərinə görə bu mina nə havada uçarcıan hava hücumundan müdafiə sistemləri nə də suyun altında sualtı sonarlar aşkar edə bilmir. Mina gizlincə suyun altına daxil olaraq düşmən gəmlərini pusqu qurup məhv edə bilər. Mina 12 kilometr hündürlükdən buraxıla və uzaq məsafəyə uça bilər ki, beləliklə mina gəmisinə ehtiyac qalmır. Bu proses havadan pilotlu və ya pilotsuz təyyarələr vasitəsilə həyata keçirilə bilər. Həmçinin təyyarəni düşmən hava hücumlarından müdafiə sisteminin olduğu riskli bölgələrə göndərməyə ehtiyac qalmır. Təyyarə minanı təhlükəsiz məsafədən hədəf bölgəyə göndərə bilir.